Aziz dostlar, bacılar, kardeşler. Daha bir Ramazan Bereketi programında hoş gördük sizleri. Bugün ibadet mevzusunu söhbət etmək istəyir sizinlə. İbadet, yəni qulun Allah karşısında, öz Rəbbi karşısında, Yaradan karşısında vəzifələri borçları haqqında danışmaq istəyirəm. Qonağımız çox gözəl tanıdığınız ilahiyyatçı kardeşimiz Ağa Məllim Hacı Bəylidir. Amma mövzu çox genişdir, çox əngindir. Zaten İslami ədəbiyyat, yəni bu tədrisat bu üç əsas üzərində aparılır da. İman, iman əsasları, yəni sənin hardan qaynaqlanırsan, səni sən eləyən faktorlar, amillər, iman, amal nədir? Bu bir. Bu əsas şərtdir. Ardınca vəzifələrin, Allah Taala qarşısında vəzifələrin gəlir. İbadət və bunların meyvəsi olaraq, yekun olaraq səndə formalaşan əxlaq. Yəni, İslamda hansı mövzudan danışırsan danış, bu üç adın əsasının birinin altına girir. Yəni. Biz bugün ibadət mövzuna danışmaq istəyirik. Amma bəli, ibadət nədir? Təməlindən giriş eləyə bilirim. Rəhmlərin rəhmlisi olan Qadir Allahın adıyla dəyərli izləyicilərimizi salamlayırıq. Allahın salamı olsun hər birimizin üzərinə. Salam olsun Nəbilər Sultanı Hazreti Muhammed Mustafa'ya, onun mübarək Əhl-i Beytinə, əshabına. Dəyərli Əli müəllim, sizi də salamlayırıq. Çox sağ olun. Allahın salamı olsun. Bu Ramazan ayında yorulmadan çalışırsınız. Allah peşman eləməsin. Hər bir gördüyümüz işi bir rəhmət dəftərinə qeyd eləsin. Allah razı olsun Ağa müəllim. Kaş ki haqqını verə bilək. Kaş ki bu imkanı, bu həqiqətən bu da Allahın bir lütfü, bir nemətidir bizim üçün. Belə bir imkan var. Bu fürsət var, bu fürsəti ki, layiqincə dəyərləndirə bilək. İnşallah. Təbii, bir əslində müqəddimənizdə gizli sirlər var. Yəni, İslamın fundamental dəyərlərinin, o prinsiplərinə siz toxunursunuz. Çünki o İslam ağacının kökü tövhiddir. Bütün peyğəmbərlərin, Allahın salamı olsun, onların həyat fəaliyyətlərinə baxanda onların əsas qayələrinin, qurduqları məktəblərin, o məktəblərdə verdikləri təhsilin, dərsin təməli tövhidlə başlayır. Bəli. Və İslam ağacının kökü əqidədir, yəni bir insanın əqidəsi olar. Bəli. Əqidəsi olmayan bir insanın təbii ki, nə ibadəti ola bilər, nə də onun normal bir əxlaqı ola bilər. O kökdür, qaynaqdır. Və biz də sonsuz deyilən bu kainat əslində kainatın sonsuzu var. Sonu olmayan Rəbbimizdir. Bizim üçün sonsuz görünən bu kainatda bütün varlıqlar Rəbbimizə tabidir, ona itayət edir. İstərsiz siz o tabiçiliyi bir mikro aləmdə axtarın, istərsiz makro aləmdə axtarın, istərsiz də normal olan aləm içərisində, yəni bir mikroskopun vasitəsilə ən kiçik varlıqların içərisinə girib, onların həyat fəlsəfəsini araşdırdığımız zaman orada ilahi bir qüdrətə necə əzəmətlə bağlılığının şahid ola bilirik. Və yaxud o nəhəng dev teleskopların vasitəsilə göy qübbəsini aşan, milyon kilometrlərlə işıq sürəti ilə gedən bu aləmlərə insan səyahət edib baxdığı zaman heyrət üstündə heyrət olur. İnsan gerçəkdən, belə deyək, yaşadığı dünyanın nə qədər kiçik olduğunu, kainat çapında nə qədər balaca olduğunu fərqinə vara bilir. Və qət etdiyi hər məsafədə Allahın izzətini görür, o qüdrətin əlamətlərini görür və Rəbbimizin nə böyük bir sənət əsəri olaraq, ən kiçik şeylərdən nə qədər böyük şeyləri icad etdiyinin canlı şahid olur və təbii ki, burada insanın imanı artır, Allaha olan bağlılığı bir daha artır, heyrət üstündə heyrət gəlir və Quran-ı Kərimdə iman edənlərin vəcilət qulubuhum deyir, həqiqi müminlərin deyir ki, qəlbləri tir-tir əsər Allahın adı gəldiyi zaman. Həqiqətən Allahın əsması deyir, yəni gözəl isimlər ona aiddir. Və bu kainatdakı onun əsmasının təcəllisini və bütün varlıq aləminin üzərində insan görür və heyrətə gəlir. Və təbii ki, bütün bu mərifət, bütün bu bilgilər insanda bir yəqinlik əmələ gətirir. Aynəl yəqin, həqqəl yəqin, o Quran-ı Kərimin ifadələri var. Bir də var, elməl yəqin var. Və təbii ki, bizim o aynəl yəqin, gözlə gördüyümüz yəqinliklərimiz var. Amma hər şeyi biz gözlə görə bilmirik. Çünki Rəbbimiz bizə bəlli ölçülər verir. Bizim gözümüz qarşımızdakı insanın ruhunu görə bilmir. Qarşımızdakı insanın
hislerin, duyguların biz görebilmirik, hissedebilmirik. Tamam, üz hissedirəm. O yani böyle başlayalım. Elməl yakin, aynəl yakin, haqqəl yakin. Yani bu ardıcılığla bir açıklayın. Çünkü bizim bax, tamaşaçımızın da beynində, zihniyyətində qalsın ki, ağa məlum falan bilgini bizə verir. Bəli, əslində elə bir mərtəbədən başladık ki, birinci gözlə görünən bilən, bizim məsələn günəşi gördüyümüz qədər günəş kiçik deyil. Günəş bizim gördüyümüzdən çox böyükdür. Amma biz səmadakı ulduzları yaxın görə bilirik, amma bizim gördüyümüzdən qat-qat çox uzaq məsafələrdədir. Bu deməkdir ki, Allah bizə gözlə görə biləcəyimiz həqiqətləri verib və bunun bəlli bir ölçüsü var. Eyni ilə bizim qulaqlarımıza Rəbbimiz bir eşitmə qabiliyyəti verib, biz hər şeyi eşidə bilmirik. Bir qarışqanın ayaq səsini eşidə bilmədiyimiz kimi, günəşin tərkibində baş verən o neytron şeyin, o hidrogen bombalarının partlayışını biz eşidə bilmirik. Əgər eşitmiş olsaydıq, gerçəkdən insan qalıb yaşaya bilməzdi. Yəni Allah bəlli bir ölçü içərisində bir qədərə, təqdərə insanı məhkum eləyib bir yönüylə. Təbii ki, ikinci bir elməl yaqin deyilən bir anlayış var ki, və bu elm Allahın mülklərindən bir mülkdür. Son zamanlarda, istər bir qədər ədəbiyyatımızda biz görürük, bəzən insanlar görürsünüz ki, bilgiləri fərqli yerlərə çəkirlər. Dini elmlər, dünyəvi elmlər olaraq, sanki elm iki yerə bölünmüşmüş, biri dünyadaymış, biri dindəymiş kimi fikirlər səsləndirilir. Elə bir anlayış ümumiyyətlə doğru deyil. Çünki elm Allahın mülküdür, insan Allahın quludur və Allahın mülkünü öyrənən bir insan Allahın quluna çatdırırsa, biz əsasən bunu xətiblərimizdə, vaizlərimizdə, elm adamlarında biz görürük. Yəni o elmə kim çatırsa, o səadəti də o çatmış olur. Yəni istəyir bu bir kafir olan insan olsun, elmin həqiqətlərini öyrənsin, istər bir mömin insan olsun. Hərçənd ki, möminlərdə biz biraz təmbəllik görürük. Biz yəni bu həqiqətləri araşdırmaq, onların arxasına düşmək, gerçəkdən Rəbbimizin sənət əsərini oxumaq, o əzəməti oxuyub da öyrətmək, bu bir özü bir müəllimlik vəzifəsidir. Amma mən istəyirəm, yəni Quran məntiqi ilə elm artdıqca iman da artmalıdır. Çünki elmi o sirrlərə vaqif olduqca, yəni insan o yəni Allah Taala'nın qüdrətini orada gördükcə ərhəm qüvvət demək imanın artırmaqdan başqa yolu qalmır yəni. Yəni həqiqətən əgər istiqamət doğrudursa, o elmin, o alimin istiqaməti doğrudursa, Quran-ı Kərimdə də ən deyir ki, Allah haqqı ilə şükür eləyənlər alimlərdir. O mənada alimlər ki, yəni istiqaməti doğru olan, yəni Allahın əsəri ilə üzrə qaldığını bilən, yəni bir çiçəyin ləçəyində Allah Taala'nın bir əsmasını görən bir alim. Yəni bir heyvanın həyatında, bir arının qanadında, bir kəpənəyin uçuşunda Allahın əsərini görən alim. Və əlbəttə imanın artacaq. Bu gözünə baxanda o mənada. Bəli. Bir də işin daha dərin bir sirri var burada. Həqqəl yəqin deyilən bir anlayış var. Yəni biz bayaq söylədiyimiz kimi birinci mərtəbədə Rəbbimiz yaratdığı bir kainat var. İnsan görə bildiyi və görmədikləri var. Əslində bizim görmədiyimiz aləm gördüklərimizdən daha çoxdur. Amma biz bir materialist bəzən şuuru ilə məsələlərə baxırıq. Elə bilir, hər şey bizim gördüklərimizdən ibarətdir. Müasir elm isə bizə daha fərqli bir, kainatın fərqli bir səhifəsini açdı. Gördük ki, aman Allahım, həyatımızda, ətrafımızda nə qədər şualar, nə qədər varlıqlar var, kiçik varlıqlar var. Aməl, aləmlərin Rəbbi deyirik. Aləmlərə rəhmət olaraq, yəni bu Quran ifadələrdir, aləmlərin Rəbbi. Və Rəsulullah alimlərə rəhmət olaraq göndərdi. Bizim bilmədiyimiz nə qədər aləm var? Biz neçə aləm var təxminən? Biz nə bilirik? İnsanat, bildiyimiz insan aləmi, cəmiyyət bilirik. Heyvanat aləmi bilirik, elə deyilmi? Yəni, nəbatat aləmi bilirik. Bir də tutaq ki, mələklər aləmi bilirik, ruhlar aləmi bilirik. Başqa nə bilirik? Yəni, bəlkə də müasir elmin gəldiyi nəticələr hələ kainat kitabının əlifbasındayıq. Hələ əlifbanı öyrənirik. Çünki elm nə qədər yüksək zirvələrə qalxırsa, yeni-yeni kəşflər edirsə, ixtiralar edirsə, təbii ki, burada daha çox həqiqətlər üzə çıxır və biz onları görürük. Həqqəl yəqin deyilən bir mərtəbə işin həqiqətini anlamaqdır. Həqiqəti anlamaq və Peyğəmbərlərin də əsas öyrətdiyi təlim budur. Həqiqəti öyrətmək. Yəni, həqiqət elə bir aynadır ki, insan orada özünü də görə bilir. Orada hər şeyin gerçəkliyini görə bilir. Və həqiqətə çatan insanların, özəliklə peyğəmbərlərin, imamların, o Allah dostları dediyimiz, onlar onun ləzzətini alırlar. O ləzzətdir ki, sevgili peyğəmbərimizin huzuruna Məkkənin insanları, o kafir insanlar tökülüb gəlirlər və ondan tələb edirlər ki, ya Muhammed deyirlər sallallahu aleyhi ve sellem. Sən əgər Məkkənin həqiqi lideri olmaq istəyirsənsə, biz sənə o liderlik vəzifəsini verək.
Sən bizim rəhbərimiz ol, sən bizim böyüğümüz ol. Yox, əgər Məkkənin ən önəmli və ən gözəl xanımı, qadını istəyirsənsə, səni onunla evləndirək. Əgər sərvət istəyirsənsə, bütün Məkkənin sərvətini sənin qarşına gətirək. Amma bir şey istəyirik səndən bunun müqabilində. İstədikləri şey nə idi? Deyirlər ki, sən bu davandan vaz keç. Bu təbliğatından vaz keç gidən. O nə buyurmuşdu, o gözəllər gözəli? Dedi ki, aleyhissalatü vesselam, bir əlimə günəşi, o bir əlimə də ay. Təbii ki, bu mahal mümkün deyil belə bir şeyi getsinler. Amma getirmiş olsanız belə, vermiş olsanız belə, mən bu davamdan, yolumdan, istəyimdən, bu, çünki bu vəzifəni Allah mənə verib. Peyğəmbərlər təqayda çıxmazlar ki, o Allahın əmrini yerinə yetirir. Çünki ən mükəmməl təbliğatçı, o müəllim odur, aleyhissalatü vesselam. Deməli, bizim də üzərimizə düşən vəzifələrimizi biz buradan kimi ibadət məsələsinə aynəl yaqin gözlə görünə biləcək səviyyədə baxır. Yəni bir cəsəd, bədən ibadəti. Məsələn, bir namaza bir insan sıradan bir idman kimi baxa bilər. Hər kəsin namaza bir baxışı var. Namaz kimin həyatının mərkəzindədir? Kimi namaza sıradan bir ibadət kimi baxır? Yəni namazın haqqəl yaqin mərtəbəsində gördüyümüz zaman o Hz. Əleyhisselamdan bir gün savaş meydanlarında ətrafında əshabı gəlib deyirlər ki, ya Əli, olar mı bugün əsr namazını yerinə yetirməyək? Deyir ki, bizim savaşımız nə üçündür? Yəni o üstün ali bir mərtəbəni dərk etmiş, idrak etmiş, oranı yaşayan insanlar üçün namaz Allahla böyük bir bağ, rabitədir. Onsuz olmaz. Bir müsəlmanın həyatının qayəsində namaz olmalıdır. Həyatının mərkəzində namaz olmalıdır və namazın haqqını verib onu əda eləməlidir. Və namazını doğru qılan bir insan, namazında dürüst olan bir insan həyatında dürüst olan insandır. Namazının haqqını verən bir insan həyatdakı haqqları verə bilməyi bacaran bir insandır. Və namaz özü ibadətin bir parçasıdır. Amma açığı söyləyək ki, bəzi insanlarımız elə hesab edirlər ki, namaz qılmaqla işimiz həll olunacaq. Amma elə deyil. Ümumiyyətlə, ibadət məsələsi biraz müqəddiməmiz də bəlkə geniş oldu. Amma ibadət məsələsi ümumiyyətlə bir müsəlmanın şanını, şərəfini artıran dəyərlərlə doludur. İbadət məsələsinə, məsələn, bir müsəlmanın içəcəyi bir su. Biz suyu normalda bədənimizi bəsləmək üçün içirik. Amma gerçək bir mömin su içdiyi zaman ona Bismillah deyər. Çünki su Allahın bir mülküdür. Allahım izin ver deyir, mən bunu içim. Və içdiyi zaman da o suyun haqqını verər. O suyla ibadət edir. O suyu nankor yönə yönəltməz. İçdiyi suyla günah etməz. Çünki həqiqi ibadət edən insan Allahın verdiyi havanı aldığı zaman o aldığı oksigeni artıq o karbondioksidə çevirəcək. Onu ona çevirdiyi zaman belə onu şükürünü edəcək ki, Allahım sən bu havanı mənə verdin. Mən bundan həyatımı qurtardım. Hansı ki, o hava mənim burnumdan qayıdıb çıxmamış olsa, mənim üçün zəhər olacaqdı, məni öldürəcəkdi. Və onu qaytarıb, belə deyək, havanı biz bir yönlə kirləndiririk. Onu da şükürünü etməlidir ki, Allahım, kirləndiyim havanı sən təzdən ağaçların vasitəsilə təmizləyib mənə verirsən. Həmin aldığımız havanın miqdarında belə mələklər bizə səbab yazır. Allah bizə əcir yazır. Çünki biz təfəkkür elədik, düşündük. Aldığımız, verdiyimiz havanı belə düşündük. Və bir lohma ağzımıza qoyduğumuz zaman onu ləzzətlə yeyirik, unutmayaq. O yeməyin içərisinə o ləzzəti qoyan Rəbbimizdir. Həqiqi bir müsəlman insan hər ağzına qoyduğu lohmalardakı ləzzəti dadacaq. Biləcək ki, Allahım bu dadı, bu tamı, bu ləzzəti bu yeməyin içərisinə sən qoydun, bu iştahı sən verdin, mənə sağlam can vermisən, mən bunu ləzzətlə yeyirəm və beləcə də yediyi yeməyin müqabilində bir insan bunu düşünürsə, o yediyi yeməkdən sonra da o günahlar eləməyib ibadətlərə çevirəcəksə, o lohmalar belə ibadətə çevriləcək. Bir müsəlman canı yorulub yatmaq istəyir. Yatanda da deyir ki, Allahım, yatmaq da ölümün qardaşıdır. Mən durmaya da bilərəm. Çünki insan yatdığı zaman gerçəkdən bütün orqanları hamısı birər-birər, hamısı istirahətə qapanır. Yəni, bədən ölkəsi insanın o ruh şəhəri bir qaranlığa düşər olur. Yatır, ətraf mühitlə bütün əlaqələri kəsilir. Tək yegənən kim nə danışır, kim nəyi sökür, nədən bəhs edir, heç kimin xəbəri olmur yəni. Yəni, sanki təzdən Rəbbimiz bizi həyata qaytarır və gerçəkdən oyandığımız zaman və biz yenidən zəhnimiz oyanır, əzılarımız oyanır və bu zaman biz Rəbbimizə şükür edirik. Deyir Allahım, sən mənə yenidən həyata qayıtma şansı verdin, sən mənə yenidən yaşama səlahiyyəti verdin
Ve bunu duyan insan Rabb'e şükür edir ve Rabb'e hamd edir. Ve bunun yatmağı bir ibadete çevrilir. Yani tesevvür edirsiniz, Ramazan ayıdır. İnsanlarımız oruç tuturlar ve bu yıl inanırım ki memleketimizin dört bir tarafında oruçların sayı keçen il ve illerden beri tutulan oruçlardan kat kat daha artıqdır. Çünkü Qarabağın zəfərindən sonra o qəhrəman əskərlərimizin fəth zəfərini, o mənəvi abidənin inşasını edən o igidlərimizin bizə qazandırdığı bu zəfərdən sonra artıq xalqın hər birisində sanki yenidən insanlardakı o iman coşa gəldi. Allaha olan bağlılıq qat qat artdı. İnsanların məscidə olan, dinimizə olan münasibətin qat qat artıq görürük. Onlarla televizorlarda, YouTube TV-lərdə, hara baxırsan, həmd olsun Allaha, o imanın şahraqlığını insanlar hiss edirsən. Hər kəs sanki Allaha yaxın olduğunu ifadə eləmək üçün insanlar qurduğu yerlərdə belə bir 5 dəqiqə, 10 dəqiqə də olsa deyirlər ki, Ramazan ayına dəyər verək, bu ayın həqiqətlərini biz də anladaq. Qoy bizim evimizə də bərəkət gəlsin, bizim verişlərimizə də bərəkət gəlsin və bunun gerçəkdən sayının daha çox olmağını çox istərdik. Nə qədər bizim insanlarımız fərqli-fərqli ölkələrin televizorlarına baxacaqlar. Bizim insanlarımız nə qədər fərqli ölkələrin alimlərinə qulaq asacaqlar. Təbii ki, İslam aliminə qulaq asmaq lazımdır. Amma önəmli olan odur ki, bu məmləkətin həqiqi xətiblərinin, vaizlərinin, alimlərinin qoy sayı çoxalsın. Təbii ki, ən önəmli olan bizə daha yaxın olan, amin, ruhumuza xitab edən, bizim ruhumuza toxunan insanların qoyun sözlərinə qulaq asaq, onun fikirlərini alaq. Onlarda zərər yoxdur. Bilmirik kənardan gələn nə fikirlə, hansı düşüncə ilə bizə nəyi təlqin etmək istəyir. Amma bu vətənin, bu torpağın üzərində yaşayan, bu suyunu içmiş, bu vətənin suyunu içmiş insanlar təbii ki, heç bir zaman vətəninə, millətinə, dövlətinə, bayrağına xəyanət eləməz və yanlış düşünə bilməz. Bu mümkün deyil. İnşallah. Və təbii ki, bu şuur bizi daha fərqli bir aləmə götürəcək. Əlim, bəli, ibadət dediyimiz zaman İslam dini önümüzdə bir xəritə çizir bizi. Deyir ki, ey Allahın qulu, sən ibadət eləmək istəyirsən, ibadət əsas 3 istiqamətdə aparılır. Bir cür ibadətlər var ki, sırf zəngin adamlara aid olan ibadətdir. Və özəlliklə burada da yeri gəlmişkən söyləyək ki, bizim bir çox zəngin insanlarımız var, namazında, niyazında çox möhkəmdilər, gözəldilər. Amma iş zəkata gələndə hələ bəlkə də malının deyənə qədər zəkatını çıxartmamış minlərlə insanlar var. Bəlkə də 100 minlərlə insanlar var. Allah rızasına bir malınızı hesablayın, onun zəkatını çıxarın. Sizin malınızın içərisindəki olan o var dövlətin içərisində fəqirin, füqaranın haqqı var. 8 qrup insanın haqqı var. Allah sizə zənginliyi ona görə verib ki, o zənginliyinizdən siz istifadə eləyəsiniz. Amma bizim ayədə necə buyurulur? Ayəni söyləyin. Ayədə Rəbbimiz Tövbə surəsinin 60-cı ayəsində 8 qrup insanlara verilən zəkatdan bəhs edir. Ayə belə innəmə sadaqatu lil füqara ilə başlayır. Yəni fəqir insanlara. Hə, fəqir insanlara, miskir insanlara, bəlkə də indi yadımdan çıxa biləcəyi olacaq. Yok. Üçüncü bir məmur var. Zəkatda məmur sayılan insan var. Zəkatı alıb onu çatdıran insanlara məmur deyilir. Zəkat məmurları. Zəkat məmuru. Bəli, zəkat məmurlarına indi orada yoxdur, haq var. İndi yoxdur, bugün yoxdur. İndi bəli, ola bilsin ki. Sonra Rəbbimiz müəllifətü qulub deyir ayəsində. Yəni bu nə deməkdir? Qəlbini İslamla isindirmək. Bir insanı siz İslam'a dəvət edirsiniz, yolun yarısında qalıb. Namaza dəvət edirsiniz, yolun yarısında qalıb və o insanı İslam'a çəkmək üçün, imana dəvət etmək üçün, Qurana gətirmək üçün ona zəkat malından haqq verilir. Yəni Allah bunu uyğun görür ki, siz zəkat malını o insana verəsiniz, o insan İslamla şərəflənsin. Və 5-ci bir qrup insanlarımız var ki, buna Quran-ı Kərim fi səbilillah deyir. Bu səbilillah ümumiyyətlə geniş bir məfhumdur. Daha çox alimlərimiz bunu belə deyək, İslam yolunda savaşan mücahidlərə, indi bizim qazilərimiz var ölkəmizdə, yaralı qazilərimiz var. Təbii ki, dövlətimiz onların arxasında dayanıb, amma ola bilsin yaddan çıxan insan olur. Bəzən haqqını ala bilməyən bir insan ola bilər və son zamanlarda biz bunu qulaqlarımıza gəldə çatdı. Nə qədər gerçək olub olmadığını bilmirik. Amma gerçəkdən varsa belə bir şey Allah rızasına. O qaziləri heç kim küstürməsin. Heç kim incitməsin. O qaziləri heç kim incitməsin. O qaziləri incitməyə heç kimin haqqı yoxdur. Onlar bu vətənin sevdallarıdır. Ola bilər bəzən bir qazi gerçəkdən ağrısı acısı çoxdur. Səsini tonun qaldıra da bilər. Yeri gəldi əsəbləşmiş də ola bilər. Biz ona hörmətlə, ehtiramla yanaşacağıq. O bu millətin qazisidir, o bu xalqın qazisidir, o qəhrəmanlıq göstərmiş bir zatdır. Onu sevmək bizim şərəf borcumuzdur. Onun belə deyək, qəzəbini udmaq da bizim boyun borcumuzdur. Və təbii ki, 5-ci bu İbn fi səbilillah deyilən və zəkatın bir bölümüdür bu. Eyni zamanda
başka bir grup insanlar var ki onlar borçlu insanlardılar. Yani artık bir haramdan borçlanmış yok. Olabilsin gerçekten bir felaketten evi uçup veya da bir zelzeleden ne bileyim bağı bahçesi mahvolup bir tufan gelip ona ait olan değerleri yok edip olur. Gözünü açır insan evi yanıp, eşi yanıp, müteaç vaziyete düşüp ve birdenbire şirketi yanıp borçlanıp hastalanıp düşüp hastaları olabilir. Olabilir her şeyi elinden gidip onlarla sebepler var ki o insan borçlu hala gelirse tabii ki bu borcundan dolayı o insana hemen zekat malından verilmelidir. Bir de başka bir mertebede olan bir insan da olabilsin öz memleketinde bu insan zengin bir insandı. Gelip memleketimize bir Müslümandı. Varın devletini itirip ya her şeyi yoka çıkıp son olup neyse olup başına bir bela gelip o insan olup mühtaç bir insan olur. Alabileceği indi günümüzde belki de kart falan bunlar daha muasır yollar, yöntemler olsa bile olabilsin bu şeyler de elinde yoktusa hemen Müslüman bölgesindeki zekat malından o misafire, o Müslümana tabii ki yardım edilir. Ve böylece 8 grup insan var ki Kur'an-ı Kerim'in Tövbe Suresinin 60. ayetinde Rabbimiz zekatı çıkarın ve bunu bir emir olarak görür ve çıkarılmış zekatı da bu grup insanların, cemiyetin bu sosyal hayatında daha onların aktif olmasını Rabbimiz bizden istiyor. Ama müslüman zekat sözünün özü temizlenme demektir. Dile değil mi? Temizlenme. Yani malın temizlenmesi, arınması. Zekatta olan o faiz dediğimiz o 2.5 faiz Allah'ın hakkıdır. Allah Teala'nın hakkıdır. Ve o çıkmalıdır senin malının. Yani senin illik kazancından, zaruri ihtiyaçlarını çıkandan sonra ortada bir kütle malın kalır. Hemen o ortada kalan artık malından 2.5 faiz deyil değil mi? 1/40 deyirik. Deyil evet, 1/40. O çıkmalıdır. Bəli. O çıkmasa, eğer onu zekatını vermese, bu adam malı halal, temiz sayılır yoksa, ona haram karışmış sayılır yoksa yok. Bir Müslüman alnının teriyle, zihninin teriyle kazanıp mülkünü bir ilden sonra onun malı, mülkü, elindeki olan imkanları tabii ki zaruri ihtiyaçlarından hariç 83 gram yani 80 gram kızıldan artık bir mala mülke sahipse bu insan zengin Müslüman sayılır İslam'a ve o malını, mülkünü hesaplamalı. Dediğiniz gibi 1/40'ını çıkartmalıdır. Çıkartmadığı zaman onun halal saydığı, alnının teriyle kazandığı malın içerisinde kul hakkı var. O kul insan hakkı, haram yemiş sayılır. Haram yemiş sayılır. Yani evet. Esas mesele budur. Yani, çünkü zekatın Allah vermeyen zengin adam benim boğazımdan haram keçmir sözünü diyebilmez. Hakkı yoktur. Yoktur. Yok. Ve insan diyemez. Olabilsin ki bilmeyen bir insan vardıysa bugüne kadar Allah rızası için bir malına baksın. İndiyene kadar ne kadar mal çıkartmayıp zekat çıkartmıyorsa zekatlarını tamamıyla çıkarsın. O kul hakkıdır. Onu malının içerisinde çıkartmasın. Allah onun malına bereket verecek. Aha. Amel siz o esas o sütunları dediğimiz gibi de dinimizin, İslam'ın şertlerini sayarsak kelime-i şehadetinden başladınız. Kelime-i şehadet işin kapısıdır zaten. Kapıdan geçmek değil. Namazdan geçtiniz. Oruç hakkında zaten danışırız. Zekata geldiniz. Bir de hac ziyareti var. Yani oruçtu, namazdı. Yani ağlı başında olan yetkinlik yaşına çatmış her bir ferdin, her bir Müslümanın boynunun borcudur. Ama zekat ve hac ziyareti imkanlı. Yani zengin sayılan, o dinimize göre bir kategori var. Bu kategorinin üstünde olan insanların borcudur. Bunlar belli. Bunlar belli. Amel, o söhbətin əvvəlində girdiniz mövzuya, külli kainat Allah Teala'nı zikr edir. Külli kainat ona yönəlib. Heyvanatda, nəbatatda bildiyimiz Allah Teala'ya yönəlib onu zikr edir. Və bu yeryüzü insan üçün döşənib, bəzənib bu şəkildə. İnsanın namazında bütün o yəni meyvəsini yediyi, faydalandığı, bütün o məxluqatın da haqqı var yəni. Alma ağacının zikri öz yerində, alma ağacının həm də ibadəti müsəlmana alma verməkdir də meyvə verməkdir. Yəni ağa müəllim o almanı yeyir, o alma bir anlamda güc olur ağa müəllimin vücudunda, bədənində. Yəni o alma ağacının da haqqı var ağa müəllimin namazında. Ağa müəllim bunları qoyduq bir tərəfə. Yəni bu dediyimiz bu ibadət növlərindən başqa, məsələn sədaqə var, təbəssüm var. Yəni bizim Allah qarşısında başqa necə ibadətlərimiz var? Yəni elə şeylər, əməllərimiz, davranışlarımız var ki, onlar da ibadət yerinə sayıla bilər. Məsələn, dediyimiz kimi namaz da ibadətdir. Namaz külli ibadətdir. Məcmusudur namaz.
Oruç da ibadetti dediğimiz gibi. Zekat da ibadetti. Her ziyaret de ibadetti. Ama başka nelerimiz var? Tabii ki ibadet kategorisine dahil olabilecek minlerle şöbeler var. Hani biz bunu en üç ana damarda biz bunu gördük ki ve veya söylediğimiz gibi bedenle edilen ibadetler, pulla edilen ibadetler, hem de beden ve pulla edilen ibadetler. Bu üç istikamette bölünür. Ama şimdi gelin işin başka bir tarafına bakalım. Mesela bir insanın günah etmemesi ibadet sayılır. Evet. Yani tesevvürlüsünüz ki haramlardan uzak olmak Allah için, halalları yerine getirmek ibadet sayılır. Özellikle günümüzde, çağımızda bugün bir Müslümanın evde atasına, anasına olan münasebeti, yaşça özünden büyük olanlara münasebeti ibadet sayılır. Atanıza, ananıza uf demeyin. Nece uf demeyen bir evlat bunu derk edip Allah Teala'nın emri. Bəli, bunu yerine getirirse bu bir ibadet sayılır. Veya da uf dedirtmeyen bir ata olmak, bu da başka bir ibadet sayılır. Bugün bizim mekteplerimiz var, orta mekteplerimiz, alim mekteplerimiz, tahsille bağlı çalışan bir ordumuz var. Bugün memleketin insanlığını qabağa aparacak, öne çıkaracak bu ordunun büyük mücadelesinin içerisinde hakikaten ibadet yatır. Bir müellim şagirdin o könül zemisine girip ona Allah'ı, peygamberi, ahireti sevdirmeyi, elmi sevindirmeyi, sevdirmeyi, hakikaten sahesini, peşesini ona Allah için aşılaması ibadet sayılır. Eyniyle de bir şagirdin o sevdirilmiş elime hayanet etmemesi, onu daha derinden öğrenmeyi ve öğrendikçe de ben sabahlar Azerbaycan'ım için, vatanım için layıklı bir evlat olacağım deyip Allah'ın güzel bir kulu olacağım deyirse o da oradan sevap kazanır. Bu da başka bir ibadettir. Yani ilim kapılarından alabileceğimiz ibadetler olduğu gibi bir de ibadetlerin farklı bir yönü var. Bunlar nedir? İnsanın özü özüyle işlemesi. Mesela biz hayatta bu çağın birçok insanlarını çok gergin görürük. Agresifleşirler insanlar. Bir barı çelleği kimidir. Bir söz deyersen sanki part diyar. Bakın sabırlı olmak bir ibadettir. Niye sabırlı olmak? Çünkü Allah sabırlı olanları sever, onu himayesinde saklar. Ve bir insan olabilsin ki hayatı boyu çok güzel işler görebilir. Ama işin sonunda sabırsız bir kelimesiyle, bir üsyan kelimesiyle, sabırsızlığından dolayı karşısındaki yaşlı bir insana söylediği cümleden dolayı, sabırsızlıktan dolayı belki de Allah onu imtihana çektiği zaman o sınakta, sınak anında bir nahoş söz söyleyebilir. Allah'ın dinine karşı, haşa ki beni niye yarattın? Niye bu belalar benim başıma gelir? Niye beni seçtin ya Rabbi musibetlerle beni baş başa koydun? Diyerse bir insan gerçekten indiyene ettiği ibadetleri bir tehlike altına alabilir, sual altına alabilir. Üsyan. Böyle. Ona göre bunu tam tersini düşünen bir insan. Müsibetlerle baş başa kaldığı zaman Allah deyir. Allah o müsibeti bir rahmete çevirir. Ve böylece insanın çalışmasının, zahmetinin, insanın okumasını, insanın yatmasını, durmasını, hayattaki bütün davranışlarını, tabii ki hamısı birer birer bir ibadet haline gelir ki biz de bu ibadetin tabii ki ahirette daha çok lezzetini, onun daha çok mahiyetini göreceği. Hani böylelerimi söylüyorlar, derler ki ahirette o mehşer terası kurulduğu zaman oradaki mümin insan da sevinecek, pişman olacak, kafir insan da pişman olacak. Mümin insan ona göre pişman olacak, diyecek ki ya kaş men helbin mezid Kur'an'ı anlayaydım, daha çok hayır işler göreydim, daha yakşı emellerin sahibi olaydım, daha çok Allah adına bağışlamayı bacaraydım, Allah adına çalışaydım, Rabbimin rızasını kazanaydım. Bugün ahirette benim üzümü karaldan, kızardan emellerle baş başa kalmayaydım. Bu emel defterimde bazı işlerim var. Kaş bunları ben bu günleri bu toplum mehşer karşısında ben ayıp olar mene. Yani hayasından dolayı, iffetinden dolayı onu görmeyi istemez orada. Kaş bunların tövbesini edip geleydim der. Aynı zamanda kafir insan da o hakikatleri gördüğü zaman. Hani bugün bizim ülkemizde de bazen görürsünüz, materyalist bir şuurla ateizmi tebliğ eden gençlerimiz var. Gidip çok küçük, balaca bir, gerçekten anlaşılmayan bir kitaplarla, öz hayatlarla zehirliyorlar. Özür istedim, sözü kestim. Hazreti Ali ile bağlı burada. Hazreti Ali'nin çok güzel bir sözü var burada. Buyur, biri gelir ki ya Ali sen seherden akşama kadar ne bileyim destnamaz alırsan, namaz kılırsan, oruç tutursan. Onu söyleyin tabii ne olur. Yani siz onu daha güzelini söyleyin. Yok ben olabilsin. Tam söylerim ama siz ele bileyim daha güzel söylüyorsunuz. Tabii ki bir gün Hazreti Aleyhisselam'ın karşısına çıkan o mülhid, dehriyun deyirdiler o günü. Tabii ki o gün onlar da mücadelelerini eleyipler. O büyük zat Hazreti Aleyhisselam elin şehrinin kapısı. Boş durar mı onlar? Hem de ki Allah ona öyle bir hikmet nasip etmişti ki onun
Nehcül Belagasına bir baktığımız zaman biz de Nehcül Belagasına zulüm ediyoruz gerçekten. Ne kadar onu okuyabiliriz, araştırabiliriz, bakabiliriz, bu da bizim bir kusurumuz. Yani bu ümmetin kusurlarından bir kusur da o imama ait olan bir esere bu kadar lakeyt bakmamızdır. Ve tabii ki imama karşı söylediği cümlede budur ki sen ahiret değilsiniz, ebediyet değilsiniz, ebedi alem değilsiniz, Allah değilsiniz ve bu kadar da ibadetler falanlar edirsiniz. Hazreti Aleyhisselam der ki ben inanırım ki benim elediğimin karşısında bu nimetleri cennette göreceğim, cehennemi var, ahirete inanırım. Ve sonra da söylüyor ki ben namaz kılıram, huzur alırım. Yani ibadetler edirim, lezzet alırım. Ben bunu zaten bu dünyada bunun sevabını da alırım, ecrini de alırım. Ben bundan faydalanırım. Manevi könül rahatlığı. Bəli, ben bundan faydalanırım. Hem dünya benim faydam var, hem ahiret faydam var. Yaxşı, der ki işte benim dediğim senin inanmadığın. Ha, senin inanmadığın gerçeği olsa senin akıbetin ne olacak? Hem dünyadan sen bir nesipsen hem de ahiretten bir nesip kalmışsın. Yani İslamsız bir dünyada insan hem dünya bir nesibidir hem de ahiret. Can belki feda, de öyle insan var feda, ki vallahi. Fikirleşir ki bakın ne için insanların daha çok büyük bir ekseriyeti bu dünyada günahlara girirler? Niye haramlara girirler? Niye onlar için kırmızı çizgiler yoktu? İlahi yasaklara girirler? Bütün bunların temelinde Allah o mârifetullah geçen defa söyledi. Mâlumat başka, mârifet başka. Hakiki mârifet, o bilgi insanı haramdan uzak saklıyor. Allah razı olsun. İnsanı yalandan uzak saklıyor. Geçen defa da söylediniz. Şeytan belki bizden çok çok şeyler bilir. Şeytan. Bəli, şeytan çok şeyler bilir. Şeytan neçe yüz il mi, min il mi olabilsin ki Allah Teala'ya ibadet eləmişdi. O kovulduğu yerde. Ama dediğiniz gibi bilmək azdır. Hayata köçürmek, hayata tətbiq etmek var. Estağfurullah, Kur'an ifadesiyle bildiğini, yani o gerçek hayat, hayatına tətbiq eləmeyeni, yaşamayanı, bildiğini yaşamayanı Allah Teala mərkəb adlandırır. Yani eşeğe adlandırır, yani təsəvvür edin. Yani. Kitap yüklü eşeğe var, təsəvvür edin. O belindeki kitabın, o eşeğe ne kadar xeyri varsa, beynindeki bilik, hayata keçmirsə, o biliyin de savuk edin. Xeyri var. Ağam əlim, könlünüzə bərəkət, dilinizə bərəkət. Söhbətinizi toparlamaq istəyirəm. Yəni, əbd bizik, qulları, biz qulu. Məbud Allahdır. Allah Teala qurban oldu. İbadət qulun Allah düşüncəsi ilə öz vəzifələrini, öz borçlarını yerinə yetirməsidir. Bax, dediyiniz kimi, namaz təbii ki, namaz müminin miracıdır. İnsanın ən üstün məqamı səcdə məqamıdır. Alnını yerə qoydu, Allah deyib alnını yerə qoydu bu məqamdır. Yəni, bu zihniyyət, bu düşüncə həyatın hər sahəsində olursa, namazdan kənarda, oruç tutursan, oruçdan kənarda da olursa, bir nəfərin, yıxılan bir nəfərin qolundan tutub, Allahım qulunun qolundan tutdum deyə qaldırırsansa, o da ibadət yerinə keçər. Bir yaralı quş yerdə çırpınırsa, onu götürüb, nə bilim, qanadını sarmaq, onu düzəltmək, bir həyata yenidən döndərməsini çalışmaq yenə ibadət sayılır. Yəni, Allahım, sənin üçün, sənin rizan üçün, sənin yaratdığına, yəni burada o məşhur Mevlana'nın sözü var, yaradılanı sev, yaradandan ötəri. Yaradana ver, yaradılana ver, əstəxudur, yaradandan ötəri, yaradan üçün. Yaradılana verirlər, amma qarşılıq yaradandan umular. Yəni, insanın o elədiyi bütün o yaxşılıqlar, sədəqələri, xoş davranışları Allah rızası üçün olanda o insana təşəkkür edirlər. Ondan qarşılıq umulmaz. Qarşılığı Allahdan umarım. Onu da deyər ki, bəli, bu bizim davranışımız ibadət yerinə keçər. Ağam əlim, bizim bu söhbətimiz necə? İnşallah ibadət yerinə keçərmi? İnşallah niyetimiz Allah üçündür. Onun rızasını İnşallah. Kazanmaq yolunda hər qurulacaq cümlələr, sərgilənəcək fikirlər həqiqətən insanın belə deyə, o könlünün qübbəsindən axıb gəlirsə, o Allah qatında bir onun dəyəri var. Dinləyən insanın da sadəcə qulağında deyil, onun o könül sarayına bir kərpic olaraq oturacaq. Və inanırıq ki, ölkəmizdə bayaq söylədiyimiz kimi bu sahədə aparılan bütün bu gözəl təbliğat, İslamı dəvət. Çox şükür. Amma mən də hiss edirəm Allah'a, onu. Mən də müşahidə edirəm. Daha çox fərqli bir məziyyət qazandıracaq insanlarımıza. Bizim insanlarımızın saf olmağa haqqı var, təmiz olmağa haqqı var.
Biz bu milletin evlatlarıyız. Milletimiz uca bir millettir. Esirlerden beri çok badileri aşırıp, çok sərhədlərdən, çok hədləri, sərhədləri aşa-aşa keçib gəlib. Ve açığı belə gavur tayfası, o kafir tayfası elindeki baltayla bu millet ağacını çok qol budu eləyib. Bizim alimlerimizə karşı, bizim həqiqi müştehitlerimizə karşı, bizim elm xadimlerimizə karşı çok amansız mövqelər tutulsa belə, xalqın mənəviyyətlə yoğrulan bu ədəbiyyatı, bu incəsənəti, bu dəyərləri təbii ki, bugünümüzə qədər gəlib çatıb. Allah da bu xalqı bu il fərqli bir şəkildə qəbul etdi. Mən bir neçə yerdə bu sözü söylədim. Bir daha da elə Qədir gecəsi ərəfəsi, bunu da burada da söyləyim. 28 ildir Azərbaycan xalqı hər il Qədir gecəsi huzurunda dayandığı zaman gözyaşıyla, o peşmançılıq hissləriyle, təbii ki, bir çox insanlarımız öz günahını dilə getirməklə, etiraf etməklə, təbii ki, Həzrət Rəsulullah Aleyhisselatü Vesselam'ın huzuruna çıxırdı. Ama bu illeri Allah bu millətə bir fərqli qabiliyyət kazandırdı. Bu illeri inşallah Qədir gecəsinə bu millet gözyaşıyla, istiğfarıyla yanaşı, çok güçsü bir qanla, şehit qanıyla Hazreti Muhammed Mustafa'ya təltif edəcək ki, ya Resulallah, bu millet şehadet şerbetini içen bir millet oldu. Bu hediyeni bizden kabul eyle ya Resulallah. Muhammed İqbal'ın sözüyle, Muhammed İqbal'ın o Pakistanlı büyük söz ustadı, Könül Erbabı, Muhammed İqbal da ya Resulallah, şehit qanıyla geldim. Bəli, bu millet artık o şehit qanıyla Allah'ın huzuruna çıkır. Səmimi insanlarımızın gözyaşıyla Allah'ın huzuruna çıkacak. İhlaslı insanlarımızın tabii ki o iç titreden dualarıyla artık Hazreti Muhammed Aleyhisselatü Vesselam'a bir yönüyle bu millet özünü inşallah bir ümmet olarak gösterecek. İnşallah. Ve Rabbimiz de bizden bunu kabul etsin. Toparlama olarak sonuncu cümleleri söyleyeyim ki, değerli elimelim, bəli, ibadet Allah'ın hakkıdır. Allah öz hakkını istiyor bizden. Bəli. Biz de çalışaq, qulluq edelim. İbadeti yerine getirmeyen, nankörlük getirmemek. Veya siz bir alma ağacından danışsınız, bir çiçekten bəhs ediniz. Bəli, Kur'an-ı Kerim'de deyir ki, يُسَبِّهُ لِلَّهِ مَا فِي سَمَوَاتِ وَمَا فِي الْأَرْضِ deyir Allah. Yani yerde ve göyde, kainatta var olan her bir şey Allah adına hareket eder. Her şey. Her bir şey. Yani külək öz küləkliyini yerine getirir. Meşedeki heyvanlar belə öz ibadetlerini yerine getirir. Çünkü onların xüsusi bir vəzifeleri var. Onlar her bir söz vəzifesini yerine getirir. Belki de belə de, dünyadaki halklar da belə. Her millet öz misyasını yerine getirir. Her birisi Allah-u Teala'nın zikri edir. Her birisi de öz hayatıyla insana xidmətdir. Çünkü yeryüzünde Allah-u Teala'nın xəlifəsi olarak insanı bizi. Bəli. Her şey insana xidmət edir. Rəbbimiz belə yaradır. Bəli. İnsan Allah'a xidmət edir. Allah insanı da öz üçün yaradır. Bəli. Bizim de vəzifəmiz onu tanıyıb, ona gözəl şəkildə qulluq etmektir. Bütün bu məxluqatın o hayatını, ibadətini öz ibadətimizlə Allah'a təqdim eləmək. Bəli. Gör ibadətimizdə nələr, nə buyuruyor. Mənalı. Bəli. Əziz dostlar. Könül qapılarınız açın. Ağa müəllim bu duyğulu söhbətlərinin həqiqətən də təsirlənməyə olmur. Nə deyim? Peyğəmbərimiz s.ə.v. buyurur ki, həyatını doğru düzgün yaşayan, hər anında Allahını düşünən insanın 24 saati bütün günü ibadətdir. Allah Taala könlünüzə o ibadət şevqini, o ibadət sevgisini, o ibadət ruhunu nəsib eləsin, dəyərli dostlar. Daha bir Ramazan bərəkəti proqramında görüşənə qədər Allah'a emanet olun.